Hər birinizi salamlayıram dəyərli izləyicilərimiz. Sizlərə çox gözəl, yüksək keyfiyyətlə inşa olunan, kürsülü, qoşa daşla tikilmiş bir məhəllədə yerləşən həyət evlərini təqdim edirəm. Əvvəlki videolarımıza baxsaz, baxın bu iki yanaşı evi biz sizlərə təqdim etmişik. Qiymətlər 58 min və 66 min manatdır. Hər biri 3 otaqlı, tam təmirli evlərdir. 58 minlik evi kreditlərlə sahib ola bilərsiniz. Əvvəlki videoya baxsaz, videoda ətraflı şəkildə videosu var və izah olunub. Kanalizasiyası mərkəzidir. Mərkəzi kanalizasiyanın trapı var. Çox gözəl, yüksək keyfiyyətlə inşa olunub. Qaz, su, işıq, kanalizasiya ərazidə var. Yaşayışlı bir yerdə internet xəttinə kimi var. Küçə baxın belədir, enli bir küçəsi var. Masazır qəsəbəsində Hakim Abbasov küçəsi A5 massivi 569 nömrəli marşrutun dayanacağından 100 metrlik məsafədədir, hündür yerdədir. Təqdim etdiyim həyət evi nağd şəkildə satılır. Qiymət 64 min manatdır. Razılaşmaq olacaq. Gəlin keçək evimizin ətraflı şəkildə sizlərə həyətində təqdim edim. Küçəsində rahat və həyətində rahat avtomobil saxlamaq olar. Paket damdır, yerdən kürsülüdür. Evin damına çıxışı var. Silikonlu gözəl fasad boyası vurulub və əlavə olaraq belə bir böyük bir üstünlük də vardır ki, bu evdə, yəni satışda olan digər evlərdən, bu qiymətli evlərdən fərqi nədir ki, bu evin bağ sahəsi üçün böyük bir torpaq sahəsi var. Baxın sizlərə bu torpaq sahəsini də təqdim edim. Burada belə bir geniş bir torpaq sahəsi var. Evin hündür zirzəmisi var. 8 daşın üzərindədir. Və burada da rahat şəkildə bağ sala bilərsiniz. Kifayət qədər böyük bir torpaq sahəsi var. Həyətinə bir maşın daxil ola bilər, küçəsində maşın saxlamaq olur. Və belə bir üstünlük də vardır ki, bu evdə laminat və aboylar qalıb, alıcının zövqünə uyğun seçilib tamamlana bilər. Yəni ev sahibi saxlayıb ki, aboyu alan adam özü seçsin, bəyəndiyi rəngi, bəyəndiyi risunkada, yəni ev sahibi tərəfindən vurulacaq. Hardasa bir həftəlik iş qalıb. Belə bir gözəl qonaq otağı var. 64 min manat qiymətidir, nağd şəkildə satılır. Bura laminat vurulacaq, aboy qapı qalıb. Qaz, su, işıq, kanalizasiya var. Bura bir yataq otağıdır. Bura digər bir yataq otağıdır. Bütün pəncərələrin qabağı açıqdır, işıqlı bir evdir. Yəni razılıq əsasında aksesuarlar da quraşdırıla bilər. Burada evin mətbəxidir. Hörmətli izləyicilərimiz, sənəd çıxarışdır. Çıxarış əsasında notarial qaydada alqı-satqı olacaq. Masazır da yaxşı yerdədir, hündür yerdədir, dayanacağa, məktəbə yaxın yerdədir. Bir daha da qeyd edirəm. Masazırda Hakim Abbasov küçəsi A5 massivi dayanacaqdan 100 metrlik məsafədədir. Qiymət 64 mindir, endirim olacaq. Sənədi çıxarışda tam hazır vəziyyətdə, köç yaşa vəziyyətində təhvil veriləcək. Əlavə olaraq bağ sahəsi də var. Yenə də əlavə nə sualınız olsa zəng vurub maraqlana bilərsiniz.